Vətən müharibəsi zamanı erməni silahlı qüvvələrinin dinç şəhər və kəndlərimizi atəşə tutması nəticəsində dağılan evlərin bərpası prosesi davam etdirilir. Müharibə zamanı atılan raketlər nəticəsində Beyləqan rayonu üzrə 56 yaşayış evinə və obyektlərə ziyan dəyib. Hal-hazırda onlardan 7 yaşayış binası yenidən tikilir. 12 obyekt və digər binalarda təmir bərpa işləri aparılır. Müharibə vaxtı ermənilərin atdığı mərmilər nəticəsində Beyləqan rayonunda da çox sayda binalara və obyektlərə ziyan dəymişdir. Hal-hazırda bu binaların tikinti və bərpa işləri ilə məşğuluq, tez bir zamanda da bunları yüksək keyfiyyətdə tikib vətəndaşlara təhvil verəcəyik. Erməni tərəfindən atılmış raket nəticəsində mənim də evim bərbat hala düşmüşdü. Hal-hazırda təmir gedir, işlər gedir. Allah kömək olsun, razıyam. Beyləqan rayonunda Mikar Müşfi küçəsində yaşayıram. Həyətimizə raket düşmüş müharibə vaxtı. Evimiz yararsız hala düşmüşdü. İndi dövlət tərəfindən evimiz bərpa olunur. Sağ olsun dövlətimiz evimizi bərpa eləyirlər. Qeyd edək ki, 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin hücumları nəticəsində ölkəmizin bir sıra şəhər və rayonları artilleriya və ballistik raket atəşinə tutularaq mülki obyektlərə, fərdi yaşayış evlərinə və infrastruktura 20 miqyaslı zərər vurulub. Dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması məqsədi ilə Prezident İlham Əliyevin 2020-ci il 6 noyabr tarixli sərəncamı ilə Dövlət Komissiyası yaradılıb. Komissiyanın nəzdində yaradılmış müxtəlif dövlət qurumlarının əməkdaşları və mütəxəssislərindən ibarət işçi qruplar tərəfindən ümumilikdə 10 mindən çox obyektə baxış keçirilib. Qiymətləndirmə və təmir tikintinin ilkin planlaşdırılması işləri aparılıb. Artıq 11 rayon və şəhərdə bərpa, təmir tikinti işləri aparılmaqdadır.